Axşamınız xeyir olsun dostlar. Artıq axşam da demək olmaz. Saat 03:10-u göstərir və bugün Turan Neftçi oyunu var. Bilirsiniz, meydan bu dəfə Tovuzdadır. Turan Neftçi oyunu illərdən rəqabət, nəfəs və əzmkarlıq ilə seçilən bir oyun olub və biz də belə qərara gəldik ki, bu oyunu Bakıdan yox, məhz Tovuz şəhər stadionundan izləyək. Əziz dostlar, yolumuz Tovuzadır. Bakıdan Tovuza bilirik ki, uzun bir məsafədir, amma bilirik ki, hər bir böyük oyunun məsafəsi uzun olur. İnşallah ki, hər bir Tovuzu biz dəvət edirik, gəlsinlər, stadiona nəfəs-nəfəsə dolduraq və ümid edirəm ki, gözəl bir oyunun şahidi olacaq. Bu yolun hər bir kilometrində bir həyəcan, hər bir saniyəsində bir gözlənti var. İnşallah gəlirik Tovuz üçün, Turan üçün.